Hörmətli izləyicilərim, hər vaxtınız xeyir. Bugün mən sizə Xırdalan şəhərinin ən gözəl bir yerində, mərkəzi bir yerində, Abşeron polis bölməsinin arxa tərəfində yaxın bir məsafədə belə bir iki otaqlı tam təmirli ev çəkilişi təqdim edirəm. Elə çəkilişi həyətindən başladım. Qəşəng bir həyət yanı hissəsi var. Geniş. Daxil olaq evimizə. Sanitar qovşağıdır. Hər bir şeyi, hamısı nə var, nə lazımdır, hamısı yığılı hazır vəziyyətdədir. Burada da mətbəx hissəsidir. Kuxuna mebeldir, hamısı yığılı hazır vəziyyətdə. Yəni gir yaşa bir evdir. Əşyalarını gətirir, köç yaşa bir evdir. Burası da qonaq otağıdır evimizin. Qonaq otağıdır. Otaqlar normal ölçüdə otaqları var. Burası da yataq otağıdır. Evimiz hündür bir ərazidə yerləşir. Evimizin sənədi bələdiyyənin qiymətləndirmə sənədidir. Qaz işığı, suyu daimidir. Mərkəzi kanalizasiya xəttinə birləşdirilibdir. Evimizin qiyməti 25.500 manata. 25.500 manata belənti bir mərkəzi bir yerdə belə bir iki otaqlı ev çox çətin məsələdir ki, satışa çıxsın. Ev sahibinin təcili pul lazım olduğu üçün qiyməti tam aşağı salıbdır. Evimiz yenə deyirəm, buradan şəhərə 9 kilometrdir. 20 yanvara 9 kilometrdir. Abşeron polis bölməsinin arxa tərəfindədir. Çox gözəl yerdədir, hündür bir ərazidə yerləşir. Çox qəşəng düşmə bir variantdır. Allah satana da alana da xeyir versin. Evimizin xırda-para işləri qalıbdır. Harada 2 günlük işi qalıb. Evdə bu dəqiqə hal-hazırda təmir gedir. Əlavə məlumat almaq üçün 077 713 68 22 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Yenə deyirəm, evimizin qiyməti 25.500 manat. 25.500 manata tək bir otağı vermirlər. 2 otaqlı, həyətli, bacalı. Burada ev satılır, çox gözəl evdir. Qoy həyət yanı hissəsini bir daha yenə göstərim. Bax, belə də geniş, yəni istəsən qabağında artıq bir otaq artırmağa da yeri var, artıra da bilərsən. Geniş həyəti var. Çox sağ olun diqqətinizə görə. Zəng eləyin, düşmə bir variantdır. Əlaqə saxlayın. Bu evi sizə düz xoş eləyir. Sağ olun, minnətdarım.